Tovuzun Əlimərdanlı kəndində Hunanlar kənd sakini Asiman Abizarovun idarə etdiyi VAZ 2101 və Bakı sakini Mayr Quliyevin sükan arxasında olduğu Mitsubishi markalı avtomobillər toqquşub. Qəza nəticəsində Hunanlar kənd sakinləri 1976-cı il təvəllüdlü Əli Abuzarov və 1976-cı il təvəllüdlü Nabat Abbasova ölüb. 1965-ci il təvəllüdlü Asiman Abuzarov, 1970-ci il təvəllüdlü Natiq Qasımov və 1964-cü il təvəllüdlü Mayr Quliyev xəsarət alaraq xəstəxanaya yerləşdiriliblər. Fakt araşdırılır. Bunların içində xəstə var idi, o 011-in içində xəstə var idi. O xəstəyi rayona aparırdılar. Rayona aparanda, o bunlar rayona gedəndə bu maşın da qabaq-qabağa streçi gəlir. Streçi gələndə bax, bu onu yolla keçib, onu fəhtərənlə vurub oraya yığıb. İkisi ölüb, ikisi də yaralı vəziyyətdədir. Ümumiyyətlə, bu maşın bərk sürülmüşdür. Bu maşın lap bərk gəlir, gedirmiş. Bax, bərk getməsə vurub oraya tutulub, ikisini öldürərmi?